Tarixi xütbələr. İlk üç xəlifə dövrü. İmam Əli Həzrət Rəsulullaha qüsl edərkən belə buyurdu. Bağışlayan və mehriban Allahın adıyla, atam anam sənə fəda olsun. Başqasının vəfatı ilə kəsilməyəcək şeylər, peyğəmbərlik, din xəbərləri, göydən gələn hökmlər, sənin vəfatınla kəsildi, getdi. Başqasından ayrılsaydıq, təsəlli tapardıq. Səndən ayrılığa heç bir təsəlli yoxdur. Bu sənə məxsus olan bir şeydir. Ələmin hər kəsdə var. Heç kim bu ələmdən xaric deyil. Bu da ümumi bir şeydir. Səbirli olmağı əmr etsəydin, fəryad etməyi qadağan etməsəydin, göz yaşlarım quruyana qədər ağlayardım sənə, fəryadım kəsilməzdi, ələmim bitməzdi. Ancaq yenə də bu sənin üçün az olardı. Fəqət nə eləyim ki, ölümə qarşı durmağa heç kimin gücü yoxdur. Bunu düşünüb susuram. Atan anam sənə fəda olsun. Rəbbinin dərgahında bizi yada sal. Şəfaət qanadını üstümüzə gəl. Rəsulallahım sallallahu aleyhi və alihi və səlləm vəfatından sonra Əbbas və Əbu Süfyan xilafət üçün beyyət etdikləri zaman onlara buyurdu. Ey insanlar! Fitnə dalğalarını qurtuluş gəmiləri ilə aşın. Bir-birinizə nifrət etmək yolunu yarın, keçin. Lovğalıq tacını başınızdan atın. Ancaq qanadlanaraq uçan, yaxud təslim olub, salamatlığa qovuşan qurtulacaq. Bir sudur ki, qoxumuş, bir loxmadır ki, yiyənin boğazında qalmış, mədəsində ilişmişdir. Vaxtı çatmamış, dəyməmiş meyvəni dərmək istəyən, bitməyəcək yerə toxum əkənə bənzər. Bir şey söyləsəm deyərlər ki, rəhbər olmaq həvəsi var. Sussam deyərlər ki, ölümdən qorxur. Bu böyük kiçik savaşdan sonra buna imkan varmı? And olsun Allaha, Əbu Talib oğlu, uşağın ana döşünə talib olduğundan daha talibdir ölümə. Bir də bu var. Elə gizli bir biliyə sahibəm ki, sizə açsaydım, dərindən dərin quyulara sallanmış iplər kimi sallanardınız. Titrərdiniz. Rəsulallah sallallahu aleyhi və alihi və səlləm bazar ertəsi günü günorta üstü dünyaya gözlərini yumdu. Vəfatı hicrətin 11-ci ili, səfər ayının 28-ci yaxud Rəbiyül-Əvvəlin 1-ci ya da 12-ci günüdür. İlk rəvayət Əhl-i Beytin rəvayətidir. Həzrət Rəsul-i Əkrəmin vəsiyyətinə görə Həzrət Əli onu yumağa başladı. Yuvat yerinə bir pərdə çəkilmişdi. Pərdənin içəri tərəfində Əbbasın oğlu Fəzil və əshabdan Üsamə su tökür, Həzrət Əliyə kömək edirdilər. Əmsar arxa tərəfdən, Ya Əli, Rəsulallaha xidmətdən bizi məhrum etmə, dedi. Bu sözə görə Əli Övs bin Həvlini içəri buraxdı. Zöhrə oğulları da, biz ana tərəfdən Rəsulallahın qohumlarıyıq, dedilər. Onlardan da Övf oğlu Əbdürrəhman içəri buraxıldı. Əbbasın o biri oğlu Qüsəm də Həzrət Əliyə kömək edənlərdən idi. Üsamənin köləsi Salih də içərdə idi. Həzrət Əli Rəsulallahı yuyarkən, atam anam sənə fəda olsun, diriykən də tərtəmiz idin. Vəfatından sonra da tərtəmizsən deyib ağlayırdı. Yuyub qutarandan sonra
Həzrət Əli Rəsulallahın mübarək bədənini quruladı. Əyilib göz çuxurlarında qalan suyu içdi. Bu zaman Əbu Bəkir Mədinənin şərqində, şəhərdən bir mil aralı Ənsardan Bəni Harisin yaşadığı Sünh adlı bir yerdə idi. Ayşə deyir, Ömər və Müğeyrə bin Şəbə Həzrət Rəsul yuyulmamış icazə alaraq hücrəyə girdilər. Peyğəmbərin mübarək üzünə örtülmüş bezi qaldırdılar. Ömər qışqırıb dedi, Rəsulallah çox şiddətli şəkildə bayılmışdır. Sonra hücrədən çıxdılar. Müğeyrə Ömərə dedi, Ömər, Allaha and olsun ki, Rəsulallah dünyadan gedib. Ömər dedi, yalan deyirsən, Rəsulallah əsla ölməmişdir. Sən fitnəkar adam olduğun üçün belə deyirsən. Rəsulallah, münafiqləri yox etməyincə dünyadan getməyəcək. Bu sözlərlə kifayətlənməyib, Rəsulallahın öldüyünü deyənləri öldürməklə hədələyərək dedi, Musa Peyğəmbər 40 gün xalqın gözündən qeyb olub sonra yenə gəldisə, Rəsulallah da Rəbbinin dərgahına getdi. And olsun ki, yenə qayıdacaq. Buna şübhə edənlərin əllərini, ayaqlarını kəsəcək. Bu zaman İbni Ümmü Məktum, Mühəmməd ancaq bir peyğəmbərdir. Ondan əvvəl də peyğəmbərlər gəlib getmişdir. O vəfat edər, yaxud öldürülərsə, dabanlarınızın üstündə fırlanıb geriyə mi dönəcəksiniz? Geriyə dönən Allaha bir ziyan verməz, fəqət Allah ona həmd edənlərə ehsan edər. Ayəti kərimməsini oxudu. Ali İmran surəsi 144-cü ayə. Həzrət Peyğəmbərin əmsi Abbas dedi, Mən Əbdülmütəllib oğullarının vəfatları zamanı üzlərində görünən əlamətləri Həzrət Rəsulun üzündə də gördüm. Rəsulallah vəfat etmişdir. Fəqət Ömər heç cür dediyindən dönmürdü. Səlim bin Übeydə Əbu Bəkri çağırmaq üçün sünhə getdi. Bəzilərinə görə isə Ayşə Əbu Bəkrə xəbər göndərdi. Əbu Bəkir Mədinəyə gələn kimi Ömər sakitləşdi. Əbu Bəkir də İbni Ümmi Məktumun oxuduğu ayəni Ömər oxumuşdu. Yalnız bundan sonra Ömər özünə gəlmişdi. Bu zaman Əbu Bəkrə və Ömərə xəbər gəldi ki, Ənsar xilafət üçün Bəni Səidə səqifəsində toplanmışdır. Ömər Əbu Bəkrə dedi, Gəl qardaşlarımızın yanına gedək, görək neyniyirlər. Gedərkən yolda Əbu Übeydəyə rast gəldilər. Onu da götürüb birlikdə yola davam etdilər. Ənsar orada toplanmış mühacirlərin bir qismi də onlara qoşulmuşdu. Yumaq, kəfən və hazırlıq işi ilə Həzrət Əli və adlarını çəkdiyimiz adamlar məşğul idi. Abbas Əliyə dedi, Əlini uzat sənə beyyət edək, xalq da sənə beyyət etsin. Həzrət Rəsul Əkrəmin vəfatı zamanı Əbu Süfyan Mədinədə deyildi. Məkkə fəthinə qədər müsəlman olmayan, Məkkənin fəthindən əvvəl Mədiniyə gəlib Əbbasın şəfayətinə sığınan, fəthindən sonra müəllifətül qulubdan sayılan, tülaqədən, yəni azad edilənlərdən olan bir şəxs Mədiniyə gələrkən yolda Həzrət Rəsulun vəfatını eşitmiş, Peyğəmbərin yerinə Əbu Bəkrin seçildiyini eşitdikdə Əli ilə Əbbasın nə etdiyini soruşmuşdu. Evlərinə qapılıb oturduqlarını öyrəndikdə demişdi, And olsun Allaha, sağ qalsam onların başını ən uca mərtəbələrə yüksəldəcəm. Sonra əlavə etmişdi, Qalxan toz dumanı qandan başqa heç nə yatırtmaz. Mədinəyə gəldikdə isə aşağıdakı məzmunlu beytləri oxumuşdu. Ey Haşim oğulları, hökm etmək barəsində insanların tamahını kökündən uçurun. Həm də Teym yaxud Ədi tayfasının bu tamaha düşməsinə heç meydan verməyin. Hökm və hökumət sizdən doğmuşdur. Yenə sizə dönməlidir. Bu işə Əbülhəsəndən başqa heç kim layiq deyildir. Fəqət Həzrət Əli əleyhissalam Həzrət Rəsulun cənazəsini qoyub Əbbasın təklifini qəbul etmədiyi kimi
Əbu Sufyanın da təklifini qəbul etmədi. Çünki Əbu Sufyanın bu təklifi qəbilə qeyrətinə əsaslanırdı. Ərəblərdə məşhur bir söz var. Mən qardaşıma düşmən ola bilərəm, fəqət əmim oğlunun əleyhinə ona kömək eləyərəm. Amma savaşa girdikdə qardaşım yad bir nəsilə birləşsə, əmim oğlu ilə əl-ələ verib onun əleyhinə gedər. Bu sözə uyğun olaraq, o gün Əbu Sufyanın Əliyə tərəfdar çıxması və Əbu Bəkirin əleyhinə qalxması yerində idi. Haşim oğulları ilə Üməyyə oğulları başlıq üstündə çəkişmişdilər. Amma hər iki nəsil Əbdülmanaf nəslindən idi. Başçılığın bu nəslin əlindən çıxması təhlükəsi onları birləşdirə bilərdi. Əbu Bəkirin mənsub olduğu Teym nəsli Qureyşin ən zəif və azsaylı boyu idi. Ömərin mənsub olduğu Ədi nəslinin də vəziyyəti belə idi. Bu nəsillərin heç biri Qureyş qəbilələrinin ən yüksəyi və böyüyü olan Qusaydan gəlmirdi. Əbdülmanaf oğulları isə Qusaydan törəmişdi. Buna görə də bu nəsildən olanlar Əlinin tərəfini saxlayırdılar. Qəbilə təəssübünə qapılmayan bir nəfər vardısa, o da Əli idi. Və buna görə də Əbu Sufyanla Abbasın təklifini qəbul etmədi. Həzrət Rəsul-i Əkrəmin vəfatından sonra Ənsarın Səqifədə Səd bin Əbadəyə tərəfdarlığı da qəbilə qeyrətindən doğmuşdu. Belə ki, Ənsarın Övs tayfasını Əbu Bəkrə beyyət etməsi də Sədin Övs boyuna qarşı olan Xəzrəc boyundan olması səbəbinə idi. İslamın aradan qaldırdığı nəsil kök təəssübü cahiliyyə dövründə Övslə Xəzrəc tayfaları arasındakı çəkişmələrin yada düşməsi və Rəsul-i Əkrəmin möhtəcəb olması ilə birdən-birə qızışmışdı. Əlinin düşüncəsi isə belə tərəfkeşlikdən təmizlənmişdi. O başçılığı ona görə istəyirdi ki, Quranın hökmünü, dinin əmirlərini yerinə yetirsin. O, Səlman, Əbu Zər, Əmmar kimi nəsil kök təəssübündən təmizlənmiş adamlara arxalanır, Əbu Sufyan kimi dünya və nəsil kök təəssübünü güdənləri isə yanından uzaqlaşdırırdı. Bir yandan nəsil təəssübü çəkən, bir yandan da müsəlmanlığa fitnə fəsad salmaq istəyən Əbu Sufyan Əliyə demişdi. Nə üçün bu işi Qureyş qəbiləsinin ən kiçik və əhəmiyyətsiz tayfasına təslim edirsən? İcazə versən, Mədinəni atlılarla, piyadalarla doldurarım. Fəqət, Əli belə bir fitnəyə uyacaq şəxs deyildi. Əbu Sufyana üz vermədiyi də o anlamışdı ki, xilafəti ələ keçirənlər də ona etibar etmirlər. Ömər Əbu Bəkirin yanına gedib demişdi, bu adamcığaz gəlib, onun şərrindən əmin olmaq lazımdır. Rəsulallah da onunla xoş rəftar edərdi. Ona sədəqədən, beytülmaldan bir şey vermək gərəkdir. Əbu Bəkir Ömərin sözünə qulaq asıb, Əbu Sufyanı razı saldıqda, o Əbu Bəkirə beyyət etməkdən çəkinmədi. Başqa bir rəvayətə görə isə, Əbu Sufyan oğlu Muaviyənin Suriyaya göndərilən orduya sərkərdə təyin edilməyinə nail olmayınca, Əbu Bəkirə beyyət etməmişdi. Bazar ertəsi gün orta vaxtı vəfat etmiş Rəsul Əkrəm çərşənbə gecəsi dəfn edildi. Həzrət Əli onu qəbrə indirərkən Əbbasın oğulları, Həzrət Peyğəmbərin köləsi Şükran və bir rəvayətə əsasən Üsamə də ona kömək etmişdilər. Həzrət Rəsul Əkrəm sallallahu aleyhi və alihi və səlləmin vəfatından sonra Səqifədə baş verənləri eşitdikdə soruşdular ki, Ənsar nə dedi? Bizdən bir əmir olsun, sizdən də bir əmir olsun dedilər. Cavabını aldıqda buyurdular. Rəsulullah sallallahu aleyhi və alihi və səlləmin yaxınlara yaxşılıq etməyi, pisləri isə bağışlamağı vəsiyyət etdiyini demədilər. Soruşdular ki, bu vəsiyyətdə nə kimi bir dəlil var? Əmir olmaq haqqı onlarda olsaydı, onları tövsiyə etməzdi, dedilər. Sonra, Qureyş nə dedi, deyə soruşdular. Rəsul sallallahu aleyhi və alihi və səlləmin Qureyşdən olduğu, Qureyş şəcərəsinə mənsubluğu haqqında dəlil gətirdilər. Sözlərini eşitdikdə buyurdular,
şəcərə ilə dəlil gətirdilər, meyvəni itirdilər. Ənsar Səd bin Əbadənin xəlifə olmasını istəyirdi. Bən Saidə səqifəsinə yığılanlar xəstə olduğu halda onu da gətirmişdilər. Səd orada Allaha həmdü sənadan sonra Ənsarın dinə yardımını, İslamdakı yüksək mövqeyini anlattı. Peyğəmbərə və əshabına ehtiram göstərdiklərini, onun düşmənləri ilə vuruşduqlarını, sonra Ərəbin İslamı qəbul etdiyini, Həzrət Peyğəmbərin Ənsardan razı olaraq dünyadan getdiyini söylədi. Bu işi başqalarının deyil, məhz onların yoluna qoymalarını qeyd etdi. Ənsar bir ağızdan onun sözünü təsdiqləyib dedilər ki, bəli, bu işi sənə verəcəyik. Sonra çəkişmə başladı. Əgər mühacirlər Rəsulun nəslindən və onun dostları olduqlarını iddia edirlərsə, nə deyəcəkləri haqda mübahisə oldu. Onlardan bir qismi dedi ki, əgər belə bir etiraz olarsa, deyərik ki, sizdən bir əmir olsun, bizdən də bir əmir. Səd bin Əbadə dedi, bax, bu ilk məğlubiyyətdir. Səqifədə Ənsarın toplandığını eşidən Əbu Bəkir və Ömər yolda rast gəldikləri Əbu Übeydəni də götürüb ora getdilər. Üseyyid bin Üveyn bin Saidə Ənsarın Bənil Əslan nəslindən Asim bin Ədi, Müğeyrə bin Şəbə və Əbdürrəhman bin Öv də onlara qoşuldular. O gün onlar Əbu Bəkirə beyyət üçün çox fəaliyyət göstərdilər. Buna görə də Əbu Bəkir və Ömər onların xidmətlərini həmişə qiymətləndirirdilər. Əbu Bəkir Ənsardan heç kimi Üseyd bin Xudeyrdən üstün tutmamışdır. Ömər də ona qardaşım demiş, ölümündən sonra belə xatirəsini əziz tutmuşdur. Əbu Übeydə Roma ilə döyüşə gedən orduya sərkərdə təyin edilmişdi. Ömər özündən sonra birisini xəlifə etmək istəyəndə, Əbu Übeydənin ölümünə heyfislənmiş, ölməsəydi onu xəlifə edərdim, demişdi. Müğeyrə bin Şəbə Ömər zamanında zina etdiyi halda cəzalandırılmamış, adı həmişə Ömərin sərkərdələrinin sırasında olmuşdu. Əbdürrəhman bin Öv isə Ömərdən sonra xəlifə seçəcək şuraya Ömər tərəfindən rəis təyin edilmişdi. Səqifədə Əbu Bəkir Öməri sakitləşdirdikdən sonra Allaha həmdü səna edərək mühacirlərin Ərəb boylarından əvvəl iman gətirdiklərini söylədi və əlavə etdi ki, onlar yeryüzündə Allaha ilk ibadət edənlər, Rəsulallahın ətrafına ilk toplaşanlardır. Rəsul Əkrəmdən sonra da xəlifə haqları daha çoxdur. Biz əmir olaq, siz də bizim vəzirimiz olun, dedi. Hübab bin Münzir bu sözdən sonra ayağa qalxıb dedi ki, ey Ənsar, işi yaxşıca əlinizə alın. Bu işlərə başqaları əl atmasın. Bu iş sizin sayənizdə qərarlaşsın. Yoxsa düşmənləriniz bundan faydalanarlar. Axırda da məğlub olarsınız. Biz özümüzə bir əmir təyin etdik. Onlar da bir əmir təyin etsinlər. Bu təklifin cavabında Ömər dedi, and olsun ki, bir ölkədə iki əmir ola bilməz. Həm də ərəblər sizin onlara hökm etməyinizə razı olmazlar. Çünki Peyğəmbərimiz sizdən deyil. Amma Peyğəmbərin mənsub olduğu nəslin hökmünə razı olanlar. Ömərlə Hübab sözləşdilər. Bu zaman Əbu Übeydə dedi, Peyğəmbərin ilk dostları, ona ilk dəfə kömək edən sizsiniz. İndi onun dinini ilk parçalayanlar siz olmayın. Bu zaman Ənsarın Xəzrəc boyundan Bəşir bin Səd Əbu Bəkirlə Ömərin sözlərini təsdiq edərək onlarla razılaşdığını bildirdi. Əbu Bəkir dedi, budur, Ömərlə Əbu Übeydə buradadır. Hansına istəyirsiniz beyyət edin. Ömərlə Əbu Übeydə bir ağızdan, sən bura-bura, biz bu işə əsla girişmərik, dedilər. Bu zaman Əbdürrəhman bin Öv ayağa qalxıb dedi, sizin də çox fəzilətləriniz var. Ancaq aranızda Əbu Bəkir
Ömər və Əli kimi bir adamın olmaması da həqiqətdir. Münzir bin Ərqəm ona belə cavab verdi. Biz adlarını çəkdiyin adamların üstünlüyünü inkar etmirik. Bu üç adamdan biri bizə hökm etmək istəsə, heç kəs ona qarşı çıxmaz. Bu sözü deməkdə onun məqsədi Əli idi. Bu sözdən sonra Ənsar Əlidən başqasına beyyət etməyəcəyini bildirdilər. Zübeyir bin Bəqqar da xilafətin Ənsara verilməyəcəyini başa düşdükdən sonra Ənsarın Əliyə beyyət etmək istədiyini göstərir. Ömər və Əbu Übeydə Əbu Bəkirə beyyət etmək istərkən Bəşir bin Səd daha cəld tərpənərək qaçıb Əbu Bəkirə beyyət etdi. Bu zaman Övs boyu, xüsusən də Hüseyd bin Xudeyr Xəzrəc bu işi ələ alarsa, üstünlük onlarda qalar. Bir daha bizə nəsib olmaz. Durun, Əbu Bəkirə beyyət eləyin, dedi. Hüseyd beyyət etdikdən sonra aradakı cəmaat hər tərəfdən irəliyib Əbu Bəkirə beyyət etməyə başladı. Elə basa-bas düşdü ki, az qaldı Səd ayaq altında qalsın. Bu zaman Qeys bin Sədlə Ömərin sözü çəp gəldi. Səd Əbu Bəkirə və Ömərə cürbəcür sözlər dedi. Nəhayət, dostları onu itəliyə-itəliyə evinə apardılar. Bu zaman Əli və Abbas hələ Peyğəmbəri yumaqlamış olurdular. Məsciddən təkbir səsi eşidildikdə, Əli, bu gurultu nədir? Deyə soruşdu. Abbas, hələ belə bir şey olmamışdı. Sözlərindən sonra Əliyə baxıb, mən sənə nə demişdim? Fatimə-i Zəhra salamullahı əleyhanın dəfnində Həzrət Rəsulallaha xitabı. Salam olsun sənə, yanına inən, sənə çox tez vuruşanmazımdır, ya Rəsulallah. Sənin seçilmiş qızından ayrıldığım üçün səbrim tükəndi, taqətim qalmadı, ya Rəsulallah. Ancaq səndən ayrılmağım, sənin vəfatını görməyim bundan da böyük bir ağrı idi. Ona səbr etdikdən sonra, buna da səbr etməliyəm. Səni qəbrə qoydum. Sənin ruhun, boynumla köksümün arasında qəbz edildi. Doğrudan da biz Allahdanıq. Və doğrudan da ona qovuşacağım. Əmanətin məndən alındı. Mənə verdiyin əlimdən çıxdı. Ancaq Allah məni də sən olduğun yurda aparana qədər dərdim davam edəcək. Gecələr göz yummadan səhər açacaq. Ümmətindən nə çəkdiyimizi qızın sənə xəbər verəcək. Ondan soruş. Vəziyyəti ondan xəbər al. Həm də bunlar səndən ayrılmağımızdan çox keçməmiş. Xatirən unudulmamış baş verir. Salam olsun ikinizə də. Salam verib vidalaşan adamın incimiş, küsmüş adamın salamı ilə yox. Ayrılıb getsəm, bezdiyimdən deyil, oturub dərdini söyləsəm, Allahın səbr edənlərə vəd etdiyi əcr barəsində pis fikrə düşdüyümdən deyil. Həzrət Fatimətü Zəhra salamullahı əleyha, Rəsul-i Əkrəm sallallahu əleyhi və alihi və səlləm 45 yaşındaykən Behzətin 5-ci ili, Cəmadiyyül Axirin 20-ci günü Xədicətül Kübradan doğulmuşdur. Həzrət Rəsul Cənab-ı Fatiməni çox sevər, o gələndə ayağa durar, əlini öpərdi. 8 il Məkkədə qaldılar. Həzrət Rəsul Əkrəm hicrət buyurduqdan sonra Əli Fatimə-i Zəhranı, öz anası Əsəd qızı Fatiməni, Ümmü Eymənlə Əbu Vaqidi götürüb Kəbəni təvaf etdikdən sonra Mədinə yolunda Qubada Rəsul-i Əkrəmə çatdılar. Hicrətin ikinci ilində Əmir-əl-Möminin ilə evləndilər. Fatimə
Mədinədə 10 ildən bir qədər az yaşamışdır. Həzrət Əmirin ümmətindən nə çəkdiyimiz sözləri xilafət hadisəsindən sonrakı vəziyyətə işarədir. Əbu Bəkrə beyyətdən xəbər tutan Əhl-i Beyt başda Əmirəl-Möminin olmaqla beyyət etməmişdilər. Əshabdan da onlara qoşulanlar olmuşdu. Əbbas, Fəzl bin Əbbas, Zübeyr bin Əvvam, Xalid bin Səyid, Miqdad bin Əsvəd, Səlman-ı Farsi, Əbu Zər Qəffari, Əmmar bin Yasir, Bəra bin Azib, Übey bin Kəb bunlardan idilər. Əli Əbu Bəkirlə biyyət etmədikdə Əbu Bəkir Ömərə buyurdu ki, necə olur olsun gedib Əlini gətirin. Ömər Əlinin yanına getdi. Ancaq onu gətirməyə müvəffəq olmadı. Ömər başındakı adamlarla Həzrət Fatimənin evinə hücum etdi. O əlinə bir məşəl almışdı. Əmr etdi ki, evdəkilər bayıra çıxsın. Heç kəs çıxmadıqda dedi, and olsun Allaha ki, çıxmasanız eviniz yandırılacaq. Fatimə qapıya çıxıb Ömərlə üz-üzə gəldi və dedi, ey Xəttab oğlu, məni öz evimdə yandırmağa mı gəldin? Ömər dedi, bəli, çünki bu iş sənin atanın gətirdiyinin xeyrinə olar. İmamət barəsində Qureyşdən şikayəti. Allahım, Qureyşdən haqqımı səndən istəyirəm. Onlara qarşı səndən yardım diləyirəm. Rəsulullaha olan yaxınlığımı inkar etdilər. Əlimdəki qabı baş aşağı çevirdilər. Başqasından artıq layiq olduğum işdə, haqqım olan mövqeydə mənimlə qovğuya girişdilər. Haqq alınar da, verilər də dedilər. İstəyirsən, qənə batıb döz, İstəyirsən, acıqlanıb öl. Baxıb gördüm ki, Əhl-i Beytimdən başqa nə bir köməkçim var, nə bir arxam dostum. Onların təhlükəyə düşməyini rəva görmədim. Gözlərimə toz torpaq dolmuşdu, gözlərimi yumdum. Ağzımın suyunu dərdlə, ələmlə uddum. Zəhərdən acı bıçaqla doğranmaqdan da çətin olan bu işə özdüm.